971-dən 659 çıxaq. Bunu həll edərkən problemlə üzləşə bilərsiniz. 1-dən 9-u necə çıxa bilərik? Cavab çox sadədir. Digər mərtəbə vahidlərindən bir qiymət götürüb təkliklər mərtəbəsinə əlavə edirik. Bunu daha yaxşı anlamağınız üçün gəlin bu iki ədədi geniş formada yazaq. 900lüklər mərtəbəsindəndir. Yəni bu 900-dür. 7 onluqlar mərtəbəsindəndir. 1 isə təkliklər mərtəbəsindəndir. Burada 6 600-ü bildirir. 5 onluqlar mərtəbəsindəndir, 50 deməkdir. 9 isə təkliklər mərtəbəsindəndir. Bunların fərqini tapaq. 600 + 50 + 9 çıxmalıyıq. Başqa sözlə desək, əvvəlcə 600, sonra 50, sonra 9 çıxmalıyıq. Gəlin burada həll edək. Bu eyni ifadədir. Sadəcə fərqli formada yazılıb. Qiymətlər dəyişməyib. Kiçik ədəddən böyük ədədi necə çıxa bilərik? Digər mərtəbə vahidlərindən buraya bir qiymət əlavə edə bilərik. Buradakı mərtəbə vahidinə nəzər salın. 70. Bundan 10 götürsək, burada 60 qalar. Həmin 10-u təkliklər mərtəbəsinə əlavə edə bilərik. 1-ə 10 əlavə etsək nə alınar? Burada 11 alınar. Addədin qiyməti dəyişmədi. 971 900 + 60 + 11-ə bərabərdir. 971 olduğu kimi qalır. İndi fərqi tapa bilərik. 11 - 9 = 2. 60 - 50 = 10. 900 - 600 = 300. Cavabda 300 + 10 + 2, yəni 312 alınır ədədləri geniş formada yazmadan eyni üsuldan istifadə edək. 1-dən 9-u necə çıxa bilərik? Onluqlar mərtəbəsindən 10 götürək. Qruplaşdıraq. Bu onluqlardan birini götürsək, burada 6 onluq qalar. Onu təkliklər mərtəbəsinə əlavə edək. 10 + 1 = 11. İndi fərqi tapa bilərik. 11 - 9 = 2. 6 - 5 = 1. 9-6=3. Eyni rəngdən istifadə edək. Cavab 312-dir.